Neçə illərdir sosial şəbəkədəyəm, mən Sərxan Muradov. Neçə illərdir, yəni uzun müddətdir, YouTube'dur, TikTok'dur, Instagram'dır, bunlarda paylaşımlar edirik. Allah həmd olsun, yəni bunu da mənə nəsib eləyən Allah da, hər zaman deyirəm. Allah verir mənə bu qədər neymətləri. Sadəcə o gəlib altdan videoların altına mənfi, negativ şərh yazan insanlara görə heç vaxt peşman olmamışam. Heç vaxt deməmişəm ki, yoxday paylaşım eləməyim da. Gəlib mənə videonun altında artıq əski sözlər yazırlar. Heç vaxt məni incitməyib onların sözü. Nəyə görə deyirəm? Çünki onlar həmişə istəyirlər ki, gəlib yazmağına sanki qarşı tərəfə alçaldacağıq. Yəni biz gələk Sərxana altdan mənfi sözlər yazaq, qoy Sərxan alçalsın. Sərxanı ölkədə insanlar necə tanıyırlar Azərbaycanda? Qoy başqa cür tanısınlar, pis tanısınlar. Pis tanısınlar, baxın. Amma bunu yadına saxlayın ki, mən arxayınam, mən rahatam. Çünki mənim elə bir Allahım var ki, məni ucaldan Allahdır, aləmlər Rəbb olan Allahdır, göydə olan Allahdır, mülkün sahibi olan Allahdır. Məni Allah ucaldıbsa, kimsə sözü ilə mən alçalmayacam. Allah həmd olsun.